Qafanda konsulluq açıldı. Konsulluqda açılışı zamanı Abdullahyan ermənilərin hər zaman yanında olduqlarını, dostluq münasibətlərini davam etdirəcəklərini və təhlükəsizliyin onların təhlükəsizliyi sayılacağını bir daha bəyan etdi. Maraqlıdır ki, bu konsulluq məhz Şərqi Zəngəzurda havalimanının açılışından sonra o fonda baş tutdu. Və belə onda mənzərə görünür ki, Ermənistan və İran Azərbaycan əleyhinə siyasətdə birləşiblər. Maraqlıdır, nə baş verir? Yəni, Azərbaycan əleyhinə birləşən bu belə ortaq siyasət bundan sonra necə davam edəcək? Münasibətlərdə Azərbaycan, Ermənistan, İran üçbucağında necə bir gedişatda dəyişiklik olacaq? Vəfa xanım, ümumiyyətlə Azərbaycan 2-ci Qarabağ müharibəsini bitirdikdən sonra biz bilirik ki, regionda tamamilə fərqli bir reallıq yaradıb və bu reallığın fonunda artıq Cənubi Qafqazla bağlı dünyanın bir sıra dövlətləri, hətta qonşu ölkələrimiz, o cümlədən də İran məcburən Azərbaycanın bu şərtlərinə görə açıq kartlarla oynamaq məcburiyyətində qalıb. Yəni, bu şərtlər bunu diktə edir və təbii ki, 30 ilə yaxın bir müddət ərzində Azərbaycan ərazilərinin işğal altında olduğu dönəmdə də İran Ermənistana özünün dəstəyini nümayiş etdirib, hətta 2-ci Qarabağ müharibəsi dövründə və ondan sonra post-münaqişə dövründə də İran Ermənistan əlaqələrinin hətta sülhməramlı missiyanın mövcud olduğu ərazilərdən qanunsuz olaraq Azərbaycan ərazilərinə keçməsi ilə bağlı hadisələrin biz şahidi olmuşuq. Təbii ki, bu İranın Ermənistana olan münasibəti və o cümlədən də keçmiş münaqişə ilə bağlı mövqeyindən xəbər verir. Amma mən düşünürəm ki, İranın bugünkü bu addımları və eyni zamanda İranın daxilində və xaricində baş verən proseslər əslində İran dövlətinin, İranın siyasi rəhbərliyinin, dini rəhbərliyinin qırmızı xətti ilə bağlı yanlış mövqe tutması ilə bağlıdır. Nə üçün? Çünki İran 30 ilə yaxın bir müddət ərzində regionda sərhədlərin məcburən dəyişdirilməsi istiqamətində Ermənistanın və ermənipərəst qüvvələrinin atdığı addımlarla bağlı heç vaxt səsini çıxarmayıb. Təbii ki, bu sərhədlərin dəyişdirilməsi, məcburən dəyişdirilməsi və o cümlədən də beynəlxalq hüquqa, tarixə, ümumiyyətlə siyasi, tarixi və ilahi ədalətə kobudcasına yanaşaraq sərhədlərin dəyişdirilməsi prosesində tamamilə etinasız və laqeyd yanaşan İran bugün Ermənistan sərhədlərini özünün qırmızı xətti adlandırır. Baxın, əgər Ermənistan, daha doğrusu İranın hazırki rəhbərliyi Ermənistanla münasibətlərinə doğru yanaşsaydı, o cümlədən də regionda baş verən proseslərə obyektiv yanaşsaydı, mən düşünürəm ki, İranın daxilində bugün o problemlər də baş verməzdi. İranın həm daxili siyasəti ilə bağlı ciddi problemlər var, həm də xarici siyasəti ilə bağlı ciddi problemlər var ki, İranda bu ixtişaşlar 35 gündür ki, yəni bir aydan artıqdır ki, davam edir. Ümumiyyətlə, dünyada baş verən bu cür ixtişaşların bu qədər müddət davam etməsi artıq ciddi proseslərdən xəbər verdiyini ortaya qoyur. Mən düşünürəm ki, İranın narahatçılığının bir sıra ciddi məqamları var. Baxın, 30 ilə yaxın bir müddət ərzində İran məlum oldu ki, Azərbaycana nəinki dəstək verməli olduğu halda bunu verməyib. Əksinə, Ermənistana bütün istiqamətlərdə dəstəyini verib. Azərbaycanın 20% ərazilərinin dağıdılmasında, çapılıb talanmasında və onların satılmasında İran və İran şirkətləri də aktiv şəkildə rol alıblar və eyni zamanda narko ticarət Azərbaycanla, daha doğrusu Azərbaycanın işğal altında olan ərazilərində İranla Ermənistan arasında çox ciddi narko trafik qurulub, narkotik ticarəti aparılıb, insan ticarəti, hətta insanların insan alveri, insan orqanlarının alverinə bağlı məqamlar da səsləndirilir. Ümumiyyətlə, bütün bu baş verənlər bir daha ondan xəbər verir ki, İran həm bu proseslərin ifşa olunmasından ciddi narahatdır. Eyni zamanda İran da Ermənistan kimi tarixin vərəqlənməsini, tarixin səhifələnməsindən ciddi şəkildə narahatdır. Çünki sərhədlərin müəyyənləşdirilməsi prosesi artıq bizi əvvəlki tarixlərə aparır və əvvəlki tarixlərə aparılması Ermənistana necə sərf etmirsə, artıq məlumdur ki, İrana da bu sərf etmir və məhz ona görədir ki, İran Ermənistanla olan 35 kilometrlik sərhəddini qırmızı xətt adlandırır, amma Azərbaycanla 765 kilometrlik sərhəddini özünün qırmızı xətti adlandırmır. Mən düşünürəm ki, bəli. Xəyal bəy, mən qısaca olaraq bir sual vermək istəyirəm. Daha doğrusu əlavə bir istiqamət sizlərin soruşmaq istərdim. Azərbaycanla olan münasibətlərdən danışdınız siz. Belə olan halda sizcə bundan sonra İran Azərbaycanla münasibətlərin pozulmasını gözə alaraq bundan da irəliyə gedə bilərmi Ermənistanla münasibətlərində? Yəni doğrudan da İranda konsulluq açılarsa nə baş verər? Ümumiyyətlə açıla bilərmi? Bundan sonra gedişatda daha da irəli bir addım nə ola bilər?
Mən düşünürəm ki, Təbriz şəhərində İranın Qafanda, hazır ki, Azərbaycanın Zəngilan rayonuna sərhəddə yerləşən Qafanda, deməli, konsul deyərdik bir binanın açılışını etməsi tələm-tələsi. Təbii ki, biz bilirik ki, bu Azərbaycanın 20% ərazilərində geniş quruculuq bərpa işlərinin aparılması, orada strateji obyektlərin tikilməsi və həmin o prosesdə Azərbaycanın ən yaxın müttəfiqi, dostu və qardaş dövləti olan Türkiyə dövlətinin rəhbərinin iştirakı ilə bağlıdır. Amma mən hesab edirəm ki, Təbrizdə bunun yəni buna cavab olaraq növbəti konsulluğun, yəni Ermənistan konsulluğunun Təbrizdə açılması düşünürəm ki, artıq İranda yaşayan 30-40 milyonluq və hətta daha çox insanın qırmızı xəttinin keçilməsi ilə bağlı olacaq və mən hesab etmirəm ki, İran bunu gözə alacaq, çünki artıq bu məlumatın yayılması belə İran Bəli, Xəyal bəylə. Sərhəd zonasında təlimlər, istəyirsə də insanların münasibətində olub.